Bu ilin əvvəlindən havaların qeyri-sabit keçməsi, gözlənilməyən hadisələrin olması nəticəsində 67-68 min hektar əkin sahəsinə ziyan dəyib. 285 min hektara yaxın əkin sahəsi dövlət dəstəyi və güzəşli ilə aqrar sığorta təminatı altına alınıb. Bu da ölkə üzrə ümumi əkin ərazilərinin 15%-i, buğda və arpa əkilən ərazilərin isə 30%-i deməkdir. Ziyan dəymiş əkin sahələrindəki zərər miqdarının ən qısa zamanda qiymətləndirilməsi və ödənilməsi işlərin həyata keçirilməsi üçün Türkiyədən 10 müstəqil ekspert də cəlb edilib. Yekin qiymətləndirməyə əsasən sığortalanmış əkin sahələri 278 milyon manat məbləğində risk daşıyır. Qeyd edim ki, artıq birinci qiymətləndirmə ekspertlərimiz tərəfindən keçirilib və 4032 əkin sahəsi üzrə orta hesabdan 70 milyon manatlıq məhsuldarlığa tam və ya qismən ziyan dəyib. İndi hal-hazırda biz Türkiyə Respublikasından bizim zərərlərin düzgün və vaxtında qiymətləndirilməsi üçün müstəqil ekspertləri dəvət eləmişik, sahəvi mütəxəssislər dəvət eləmişik. İlk ekseriyyatında Neftçiladan Şəkiyə qədər, işte Qobustandan Ağdama qədər həmən-həmən bütün sahalarda, ərazilərdə şahsım olaraq da ben de bulundum, ben de ekspertiz gerçekleştirdim. Üreticilerimizin hak ettiği ödenişleri alabilmeleri için kıymetlendirmelerimizi, yani ikinci kıymetlendirmemizi, kesin ekspertizlerimizi titizlikle gerçekleştiriyoruz.